fəaliyyətə başladıq, gəldik toptan satıcılıqla başladıq. Sonra baxdım ki, fəaliyyət istiqaməti Azərbaycandakı paintball klubların yetərincə yüksək səviyyədə deyil. Hansı ki, belə deyək, yetərincə effektiv layihələr keçirilmir, təmizliyə, gigiyenik normalara, high level deyil, yəni nisbətən aşağı level fəaliyyət istiqaməti gedir. Ona görə biz başladıq əvvəlcə Luna Park Paintball. Yəqin ki, sən olmuşsan. Hətta sizin Nərmincan TBC kanalında bir layihə sportda 1-2-3 verilişi. 1-2-3 verilişi, bəli. Orada olmuşsan, bilirsən. Orayla başlamışdıq. O vaxtdan biz bir-birimizi tanıyırıq. Olmasa bir 6-7 il keçir üstündən. Vasif, yəni. Bir 5 il rahat. Xeyli müddət ki. Hə, bir rahat 5 il keçir. O orayla başlamışdı. Sonra işimiz elə gətirdi ki, effektiv oldu. Göstərdiyimiz fəaliyyət cəmiyyət tərəfindən dəstəkləndi və Ulduz Paintball'u formalaşdırdıq, açdıq və Ulduz Paintball bir brand olaraq get-gedə markalaşdı. Ardıca üzə bilirsən, 3 mərtəbə paintball fəaliyyət göstərir və hal-hazırda bizim Azərbaycanın digər bölgələrində, regionlarında yetərincə belə deyək, çox partnyorlarımız var, hansı ki bizdən fəaliyyət göstərir. Məncə, yəni kifayət edir sağlığında. Təbii ki. Bu oyun haqqında verilən sorulardan biri adlarını deyim, yadda saxlaya, daha sonra isə ən yaxşı sual verir bəlçinası olsa, hədiyən həmin sual qazanızı. Kəmalə xanım yazıb ki, bu oyunda oynamağı çox istərdim, amma bəli. Qorxuram zədələnəm. Belə bir qorxu hamıda var əslində, paintball oyununu. Nəzərdə almaq ehtimalı nə qədərdir? Ümumiyyətlə, hansı zədələr olur? Əslində, Vasif bəy, siz bizlə fəaliyyət istiqamətimiz olduğuna görə, biz hətta izləyicilərin bəzi hissəsi bəlkə bilməzlər, könüllü döyüşçü layihəmiz var birlikdə. Və könüllü döyüşçü də əslində bir paintball oyunudur. Yəni, biz paintball oyununun əsasında formalaşdırmışıq. Bir neçə mərhələsin deyək. Orada başqa mərhələlər də var. Bir mərhələsi də paintballdur. Orada da yəni bizim qaydalarımızın nə qədər sərt olduğunu bilirsiniz. Paintballun da zədə alma ehtimalı qaydalara uyulmadığı təqdirdə baş verən bir hadisədir. Yəni, xüsusi bir qaydalar var. İnsanları qoruyucu yelək, yəni branjlet var, qoruyucu mühafizə eləyəcək üst geyim var, ondan başqa maska var, əlcək var. Yəni bunlar taxıldığı təqdirdə əsas üz nahiyəsidir, bədənin gövdə hissəsidir. Bunlarda zədə olmadığı təqdirdə başqa bədən orqanlarına belə bir ciddi zədə törətmir. Maksimum, yəni, qorxmağa ehtiyac yoxdur. Yox, qorxmağa ehtiyac yoxdur. Yəni, maksimum zədə bundan ibarət. Qızarar bir iki günə keçər, gedər. Amma, əlbəttə ki, aması var. Onu da siz məndən yaxşı bilirsiniz. Maska çıxmamalıdır. Yəni, paintball elə bir oyundur ki, maska ilə oynanır və maska üz nahiyyəsindən çıxmamalıdır. Çünki bizim üz nahiyyəmiz həssasdır. Yəni, istər-istəməz ora dəyən paintball toplarının zərbələri zədə yaradır. Yəni, partladır, döyərdir, belə problem. O, maska çıxmadığı tədbirdə belə bir ciddi problem yaradır. Ənda, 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 şüşəlir və sənət Vasif, səsimi yaxşı eşitmirəm. Səsim yenə gəlmir? İndi gəlir, indi daha yaxşı. Hazırda canlı yayımda Anar bəy ilə Emir bəy tanıyırsınız və bizim əlbəttə ki rəhbərimiz və sənətkar rejissorumuz, sahib rejissorumuz. Salam deyir, bayram münasibətində təbrik edirlər, biz izləyirlər hazırda. Bizim o gözəl qardaşlarımızı təbrik edin. Daha böyük, daha gözəl layihələrə səsləri ucadan gəlsin inşallah. Amin. Digər suallardan biri Emir Quliyev verib. Maraqlı sualdır, yəqin ki, çox adamı maraqlandırır. Bir oyuna nə qədər xərc çəkilir? Paintballda.
Bəli. Müştərilər. Yəni, mən belə başa düşdüm də demək istədiyim. Çox bəsitdir bizim qaydamız. İllərləndir. Yəni, yaxın bir 5 il ərzində qayda dəyişməyib. Eyni rəqəmlərdir, eyni məbləğdir. 100 güllə 10 manatdır. Və bu 10 manatın daxilində biz sizə geyim, silah, avadanlıq, hər bir şey veririk. Oyundan sonra istədiyiniz qədər oturub bizim istirahət güşəmiz var. Yəni kafe kimi fəaliyyət göstərən istirahət güşəmiz var. Orada oturub istədiyiniz qədər çay içə bilərsiniz, istirahət ilə. Bunlar hamısı pulsuzdur. Və oyundan sonra komandaları fotosessiya eləyirik. Ki buradan gedəndən sonra özləri üçün anılar qalsın. Gələcək xatirə qalır. Xatirə ölümsüzləşdirirlər. Ölümsüzləşdiririk, bəli. Hə, bu qiymət illərlə də eynidir, dəyişmir. Bir adam başı 10 manatdır və minimum bir komandada neçə nəfər olmalıdır? 6 nəfər, minimum 6 nəfər. Ən azı 6 nəfər. İndi bizim ən yaxşı sual verən insanla 6 nəfər yani bir yerdə gəlib, komanda şəklində orada yarışa bilər. Bəli. Digər suallar ki... Paraleldə bana da suallar var burada. Ha, buyur. Onların, biz bilirsiniz ki, Alazda Ulduz Paintball səhifəsi ilə qatılmışıq. Əslində, sizin vasitənin ilk dəfədir belə bir canlı yayım açırıq. Çünki biz daha çox arxa planda döyüşən... belə deyək, elemanlarıq da, yəni... Gizli qəhrəmanlar. Hə, yəni biz heç vaxt efir önünə çox çıxmırıq. Əslində sizin vasitəvizdən bir neçə dəfə çıxmışıq, amma yəni məqsəd yüksək səviyyədə... İnstagramda o siz ilk dəfədir ki, canlıya bulmuşsunuz. Bəli, İnstagramda ilk dəfədir. Bu formada. Amma könüllü döyüşdə mütəxəssis olaraq bizim verilişin baş hakimi olaraq... O elədir, yəni o... Öz yerim. Də, sizə dəstək göstərək. Bu arada onu da qeyd edeyim. Könüllü döyüşçü bu günləri İdman Azərbaycanın efirində saat 22:30-da efirdə olacaq. Verilişimiz İdman Azərbaycana transfer olunub. İdman dinləyərək də. İzləmək istəyənlər, bu idman növünə həzz almaq istəyənlər diqqəti İdman TV-də olsun. Və sual var? Bəli, var. İndi bilirsiniz, dünyada pandemiyadır. Yəni, bizim dəyərli paintball həvəskarlarının verdiyi ən, belə deyim, qatı suallardandır. Yəni, gün ərzində bəlkə 50 dənə, 100 dənə zənglər və SMS vasitəsindən bu suallar verilir. Nə vaxt açılacaq, nə vaxt təzdən fəaliyyətə keçəcəyik. Əziz dostlar, biz Azərbaycan dövlətinin qanunlarına tabiyyik. Allah dövlətimizə zəval gətirməsin, başda oturanların hamısı bizim sağlığımız, bizim sağlamlığımız üçün mübarizə aparırlar. Eyni dərəcədə biz də sizlər üçün darıxmışıq. Yəni biz də o meydançaları, o belə deyək, döyüş markerlərin, o geyimləri, o şeyi sizlər üçün qoymuşuq. Siz gəlib istirahat edə bilərsiniz. Amma bu... Allah ki, əgər ki ayın 31-nə qədər karantin elan olunub, yəni bizim tipli əyləncə mərkəzləri üçün, uzadılma baş verməsə iyun ayının 1-dən fəaliyyətə başlayıram qədər biz fəaliyyətimizi dayandırmışıq. Bu da sizin sağlamlığınız üçündür. Yəni, istəmirik ki, hər hansı nə biz, nə də dövlət istəmir ki, hər hansı bir biz kiti də olsun bu epidemiyanın, yəni bu pandemiyanın qurbanlarından olasınız. Ən yaxşısı, biraz əyləncəmizi saxlayaq, amma bunun qarşılığında sağlam qalaq. Çünki oynamaq az qalır. İstirahət edir. Az qalır. Bir bazada səbirli olsa, az qalır. Bir bazada səbirli olmaz. Lazımdır. Hər şey öz qaydasına düşəcək. Bəli, hətta yəni layihələr də eyni dərəcədə. Özür məni bunları daha basit qardaş, yəni layihələrdə də eyni şeydir. Başqa sual var. Deyilsin, sektə problem var. İndi yox. Sizdə var? Mən yaxşı, aha, düzəldi. Sual sizə də ünvanlıdır. Elə görsənir.
Çarşı Ramazan Bey. Könüllü döyüşçüden başka bir layihə olacaq mı? Ya Ha, biz buna bütün digər yəni belə başa düşdüm sual belədir. Yəni digər insanlar da bunda iştirak edə biləcəklərmi? Yəni sıradan adamlar da tutur. Hazırda bizim döyüşçü gedir, bu hərbi vermişdi. Burada sadəcə Azərbaycan ordusunun gücünü biz göstəririk, əsgərlərimizlə bağlı. İkinci layihəmiz isə, birleşimiz isə könüllü döyüşçüdür. Burada da gənclərin bir növ hazırlaşdırır hərbi xidmətə. Bu əyləncəli tərəfini əsas götürürük. Qarşıda təbii ki, bir sıra yeniliklər olacaq. Sadəcə gözləyirik ki, bu karantin müddəti bitsin. Yeni işlərimiz var. İlk dəfədir ki, kimi canlı bağlayıram, sizə mənə sual verir. Ona görə, yəni var. Səbirli olmaq lazımdır, diqqətli olmaq lazımdır, birinci can sağlığı, özümüzü qorumaq lazımdır. Hər kəsin iştirak edə biləcəyi bir sıra həm mənim aparıcılığımda, digər həmkarlarımızın aparıcılığı ilə verilişlər olacaq. Gözləmək lazımdır, səbir etmək lazımdır. Az qalıb, özümüzü qoruyaq. Əsas dediyim kimi can sağlığıdır. Verilişlər nəzərdə tutulub, böyük bir verilişlərimiz var. Amma hazırda sualları mən verəcəm. Ona görə hədiyə qazanmaq istəyənlər də var. Keçirik nəyə? Növbəti suala. Sizcə bir nəfərin 10 azeyn, yəni 10 manat nəzərdə tutur, Azərbaycan manatı olmağı çox baha deyilmi? Əslində, real hazırki vəziyyəti nəzərə aldı. Bu çox aşağıdır. Çünki, belə deyək də, 5 il ərzində dəyişilməyən bayaqları mən vurguladım. Bir rəqəmdir. Yəni, 5 il ərzində 10 manat rəqəmi dəyişilməyib. Hər hansı bizə aid olan klubumuzun heç birində dəyişilməyib. Biz bunu nəinki Bakı ilə əlaqədar, Azərbaycan ilə əlaqədar tənzimləyirik. Bunu belə tənzimləyirik ki, topdan satıcıyıq, bilirsiniz, Azərbaycandakı rəsmi təmsilçiyi və biz tələb edirik ki, çox insanın oynamağı üçün, çox insanın bu əyləncədən yararlanmağı üçün, paintballun tanınmağı üçün qiymətləri minimum tutmaq lazımdır. Yəni, 10 manat əslində minimum dəyərlərdir. Hətta siz daha, belə deyək, o mətbəxin içindəsiz deyə daha yaxşı bilirsiniz ki, oradan qazanclar da çox aşağı rəqəmdə tutulur. Məqsəd, yenə də deyirəm, əyləncəni təmin eləməkdir. Biz bir də 10 manat daxilində yalnız insanlara gəl paintball oyuna get demir yaxı. Yəni, gəlib bizdə oturub ad gün keçirənlər, ayrı-ayrı layihə keçirənlər, dostlar gəlirlər, otururlar, istirahət edirlər, ayrı-ayrı oyunlar oynayırlar, paintball oynayırlar, sonra 3 saatda otururlar kafedə. Biz onlara, yəni istirahət mərkəzində, bizim istirahət zonamızda, biz onlara limitsiz olaraq çay, bildiz də, yəni çay veririk istirahətləri üçün və onlar otururlar, əylənirlər sadəcə. Sonra fotosessiya pulsuzdur. Yəni biz bir ancaq paintball xidməti daxil eləməmişik. Ondan paraleldə bir neçə xidmət daxil eləmişik ki, insanlar mümkün qədər istirahətlərin maksimum şəkildə yaşaya bilsinlər. Gəlib 40 dəqiqə, 1 saat oynayıb getməsinlər. Müddət uzun olsun. Yəni, 1 saat oynamaq, 20 dəqiqə, yarım saat çəkiliş eləmək, 1 saatda bir əlavədən oturub çay içmək. Yəni, hara getsə, özü bilirsiniz, bir dənə bir kollektivin, 10 nəfərin oturub elə çay içməyinin dəyəri yəni, adam başı 2-3 manatdan başlayır. Ya bunların da hamısını biz qiymətə daxil eləmişik. Elçin bəy sual verir ki, bu yaşda bu qədər iş görmək yorucu deyil. Bir şeyə həvəslə edirsinizsə və öz işi verirsə, yorucu olmur əlbəttə ki. Və bir də biz yalnız özümüz üçün fəaliyyət göstərmirik, Vasif bəy. Biz cəmiyyətimizə yararlı olaq bir fəaliyyətlər göstərməyə çalışırıq. İnsanların monoton həyat keçirtməməyinə, gündəlik eyni şeyləri təkrar etməmək üçün çalışırıq. Fərqli bir şeylər həyata keçirtməyə çalışırıq. Fərqli layihələr həyata keçirtməyə çalışırıq. Daha maraqlı olsun deyə gənclərimizin, bu mənim üçün ən qlobal
problemlerden biri olub həmişə Vasif bəy. Çünki ömür boyu özüm heç vaxt bekar və yaxud da bildizdə sıradan hər günümü eyni eləyən bir insan tipi olmadığıma görə çalışmışam həmişə fərqli günü fərqli yaşamağa, fərqli hiss eləməyə və fərqli fəaliyyətlərlə məşğul olmağa, aktiv həyat yaşamağa çalışmışam. Yəni hər gün gedib kafedə domino oynamaqdansa, nərd oynamaqdansa, yəni bu həm idmandır, həm fiziki, həm zehni. Bəli, həm hər şey var. Həm idmandır, həm sağlamlıqdır, həm dostlarınla maraqlı vaxt keçirdirsən, həm o vaxtı daim xatırlaya biləcəyin əlində siz demişsən, xatirələr olur, kadrlar olur, həm insanlara danışa biləcəyin bir şeylər olur, belə vurdum, belə oldu, görmədi məni, üç nəfər vurdum. Özlərin Polad Əlindar hiss eləyənlər olur, qəhrəman hiss eləyənlər olur və hər şey qalsın bir qırağa, gəncləri, bu məktəblilər dairdir, universitet oxuyan tələbələrimiz dairdir vətənpərvər ruhda böyümələrinə kömək eləməyə çalışırıq. Yəni bir sosial öhdəliyimiz var bizim, onu deməyə çalışırım sizə. Emin Güleyev yazır ki, Zöhrə bəy niyə aparızılıq eləmir? Bunun cavabını belə verəcəm. Hər kəsin özünün profesional məşğul olduğu bir istiqamət var. Mən bəlkə də Emin bəyə görə, özümə görə mənim danışıq qabiliyyətim çox yaxşı deyil. Bəlkə Emin bəyə görə danışıq qabiliyyətim yaxşıdır. Amma həmişə arxa planda qalmağı üstünlük vermişəm. Yəni ön planda deyil, işlərimlə ön plana qalmağa çalışmışam. Bir də həmişə bir şeyə üstünlük vermişəm. Hər kəs öz profesional görə biləcəyi işi görsün. Mənim profesional olaraq görə biləcəyim işlər, aktiv, butik, ekstrem tipli idman növləri və fəaliyyətlər. Bizim sənin kimi gözəl aparıcılıq eləyən və gözəl qabiliyyəti olan qardaşımızdır. Düzdür, Beşiktaşda olmağa baxmayaraq, amma yəni çox gözəl, yəni mən səndən şəxsən gurur duyuram. Bir dostun olaraq da qardaşımızdan Azərbaycan gəncə olaraq gurur duyuram. Bu mənim fəaliyyət istiqamətim deyil. Yəni bu gözəl qardaşım var. Amma düşünmək olar. Ehtiyac duymamışam Esra Vatif Bey. Yani həqiqi mənada bu yəqin ki nə varsa yəqin ki nə varsa bilmirəm. Yani sual belə idi, səsləndirdi. Hər hansı bu tip özümüzə məxsus olan layihələrdə bəlkə də yani belə deyim, iştirakim labid olan layihələrdə bəlkə də aparıcılıq edir. Amma başqa bu tip fikrə düşməmişəm yani. Ən çox neçə nəfər iştirak edə bilər? Hə, bu da siz mənə sual verdiniz, Vasif bəy. Mən hal-hazırda gələn izləyicilərdən verilən digər suallardan biri də buydu. Sizin o qeyd edib yazanda suallar dediniz yazılsın. Biz də yazmışdıq. Suallar gəldi. Ən çox verilən sualdır. Minimum nə qədər olur? Maksimum nə qədər iştirakçı olur? Mən kapasitələrə uyğun olaraq deyəcəm, bu bütün paintballlarda qayda eynidir. Minimum 6 nəfər daxil olmalıdır. 6 nəfər də sual verirlər ki, 6-6 ayrı-ayrı komandalarda mı olmalıdır? Xeyr, 3-3. Yəni, hər komanda 3-3 olaraq, yəni cəmi olaraq 6 nəfər, amma 3-3 olaraq iştirak eləməlidirlər. Yəni, bu vacib şərtlərdən biridir. Bu minimum. Bu minimumdur. Minimum. İştirak şərtidir. Bəs maksimum şərt isə bu döyüş meydançalarının tutumu ilə əlaqədar olan bir şeydir. Misal üçün, açıq meydançamız, Luna Parkda yerləşən meydançamızın tutumu 24 nəfərdir. 12-12. Rahat şəkildə oynaya bilər. Orada 30 nəfər də oynaya bilər, amma o rahatçılığı ala bilməyəcək. Başa sala bilirəm də, yəqin nə demək istədiyim. Təbii. Amma misal üçün, 3 mərtəbə paintballun tutumu ümumilikdə 35-40 nəfər, 36-40 nəfər arasıdır. Yəni, 36-40 nəfər ümumilikdə çox rahat şəkildə oynaya bilərlər. Ulduz paintballdaysa bu rəqəm 60-80 nəfər arasında dəyişir. Yəni, 60-80 nəfər adam ümumilikdə ulduz paintballda eyni anda bir meydançada oynaya bilər. Amma xatırladım ki, ulduz paintballda 3 meydança var. Ümumilikdə 110-120 nəfər adam eyni anda 3 meydançada, ayrı-ayrı meydançalarda oynaya bilərlər. Fərqli neçə oyun tipi var, növü var?
Əslində oyun növü çoxdur. Biz bunu əsas müraciət olunan istənilən, arzu edilən şəkilləndiririk özümüz üçün və hər il dəyişirik. Monoton olmasın. Daim gələn paintball əvəzkarları var. Onlar fərqli oyun növləri oynasın deyə biz onları dəyişirik. Amma ümumilikdə biz bunu bölmüşük 4 növə. Yəni 4 əsas növ təkrarlanaraq oynanılır. Müəyyən il ərzində dəyişikliklər olur. Qaydalarında dəyişikliklər olur. Bu nə oyunlardır? Yəqin bu sualı veriblər. Yəni mən ona əsasən cavablandırım. Reinkarnasiya oyunu adlanır. Reinkarnasiya oyunu bizim belə deyim, onlayn oyun həvəskarlarının bildiyi bir oyun tipidir. Counter Strike oyununa əsasən xal hesablanır. Amma xal necə hesablanır? Vuruldun, necə Counter Strike-da ekran bağlanır, bazandan başlayırsansə, bizdə də eyni qaydadır. Vuruldun, qayıdırsan bazaya, bazadan başlayırsan, təzədən döyüş meydançasına gəlsən, hər iki komandanın özünün bazası olur və bu oyun 10 dəqiqə davam edir. 10 dəqiqədən sonra stop komandası verir, təlimatçılarımız həmin üzvləri yığırlar bir araya və yığandan sonra onların belə deyək də sayım prosesi gedir. Kim nə qədər vurulub? Yəni ən çox müraciət olunan oyun növləri bunlardır. Birincisi budur. Reinkarnasiya oyunu, bəli, xal oyunu adlanır. Dediyim kimi 10 dəqiqə döyüşürlər. Fərdi şəkildə necə? Bir sual danışdıqca yarandı məndə. Fərdi şəkildə, yəni mümkündür. Çünki bəzi onlayn oyunlarda fərdi şəkildə oyunlar var. Bəli, silah oyunlarına gəlir. Belə layihələrimiz olur. Bu layihələr indi məşhur olan oyun var, PUBG. PUBG tipli layihələr olur. Yəni necə? Dörtlü qruplar şəklində olurlar. Heç kəsə güllə, avadanlıq verilmir. Meydançanın ayrı-ayrı yerlərinə qoyulur. Meydançaların yəni ayrı-ayrı hissələrinə qoyulur. Güllə ayrı yerə, silah ayrı yerə qoyulur. Amma maska geyim verilir. Əlbəttə ki, qoruyucu vasitələr üzərlərində olur və bunlar döyüş meydançasına buraxılır. Bunlar qaçırlar tez. Öz heyətləri ilə güllə axtarırlar, silah axtarırlar ki, digər rəqib komandadan daha tez tapıb onları zərərsizləşdirsinlər. Bu tip fərdi oyun növləri, amma bir nəfər üçün nəzərdə tutulmuyor bu. Yəni minimum orada da komanda şəklində 3-4 nəfər olaraq iştirak olunmalıdır. Belə. Reinkarnasiya dedik. İndi sizə izah elədiyimiz fərdi oyun növü kimi izah verdik. Bundan başqa bayraq oyunumuz var. Bir komanda bayrağı müdafiə eləyir. Bir komanda bayrağa hücum eləyir. Müdafiə eləyən komandanın məqsədi 10 dəqiqə ərzində bayrağın götürməyini imkan verməməkdir. Hücum eləyən komandanın da məqsədi 10 dəqiqə ərzində vurulmadan bayrağı götürməkdir. Əgər vurulmadan bayrağı götürə bilirsə, qalib elan olur. Bəzən biz nə qədər müraciət etsək də istədiyimiz vaxtda yer tapa bilmirik. Məkan sayını çoxaltmaq kimi bir düşüncəsi var. Necə? Axırıncı sözü anlamadım. Demək sizə zəng edirlər. Yazılmaq üçün komanda olaraq. Sadəcə istədikləri vaxt tutaq saat 8-dən qəbul oynamaq istəyirlər. Öncədən bir ay qabaq sonra 10 gün öncədən artıq tutulmuş olur. Bəli. Bu oyuna böyük marağı olduğunu düşünürəm. Ona görə bu sual verir ki, başqa məkanların bəlkə həm asılıqda oynayan komandalar çox başqa məkanların açılışı da nəzərdə tutulur mu? Hə, açılışla. Yeni məkanlar, yeni yerlər. Tamam, gəlin əvvəlcə birinci sualına, yəni sualın birinci hissəsinə cavab verin. Birinci, çünki bütöv bir sualdır. Vaxtla əlaqədar problemlər İndi belə həll edirik. Bizim dediyimiz kimi Bakıda 3 məkanımız fəaliyyət göstərir, paintball məkanı. Əgər ki, ulduz paintballda oynamaq üçün istədikləri saatda yer yoxdursa, biz digər məkanları təklif edirik. Təklif edirik 3 mərtəbə paintballu. Əgər yay, yaz və payız ərəfəsidirsə, havalar yaxşıdırsa, açıq meydançanı təklif edirik. Yəni, belə təkliflərimiz olur. Amma sizin dediyimiz kimi, bəzən
dəyərli paintball həvəskarları iminlə ulduz paintballda oynamaq istəyirlər. Deyirlər ki, hökman biz ulduz paintballda oynamaq istəyirik. Ola bilər ki, reklamı daha çox gedib burun. Yəni ulduz və hətta ki, xidmət baxımından bəlkə də xidmət hər yerdə eynidir. Onda məkan söhbətidir. Məkan deyəndə ulduz paintball daha böyükdür, daha böyük bir ərazini əhatə eləyir, döyüş meydançaları daha böyükdür. Amma silah və avadanlıq olaraq demək olar digər paintballlarımız da ondan geri qalmırlar. Misal üçün, yaz dövrlərində daha çox açıq meydança üz tuturlar, amma qış dövrlərində geniş və ulduz paintballu daha çox istəyirlər. Bəli, planlarımız üçün yeni bir meydança layihələri var. Amma bu, özünüz bilirsiniz də, bu ümumi iqtisadi vəziyyətlə əlaqədar olan bir şeydir. Əgər iqtisadi vəziyyət... İstək daha çox olarsa nəzərdə tutmasın. Əlbəttə ki, yəni nəzərdə... Həmişə yeniliyə açıqır. Yəni nələrsə yeni layihələr, yeni məkanlar açmaq, insanlara xidmət göstərmək üçün, yəni paintball həvəskarlarına xidmət göstərmək üçün əlimizdən gələni eləyirik. Son sualı verim. Mənim üçün də maraqlıdır. Ümumiyyətlə, bu işə başlamaq üçün təlimçilər, qaydanı bilən hakimlər necə yetişdirilir? Bizim ölkədə elə bir var, yoxsa arası getmək lazımdır başqa bir ölkəyə? Yəni, bilirik ki, bunun qaydaları, ümumiyyətlə, bu barədə dünyada yarışlar keçirilir, beynəlxalq yarışlarda var, əyləncəli idman növü olsa da. Amma bunun təlimçiləri necə formalaşır? Bizim ölkədə təlimçilər varmı yetərincə? Ölkədə paintball sferasını bilən çox təcrübəli insanlar var. Yəni çox üzr istəyirəm. Tutaq ki, sabahları beynəlxalq turnirin keçirilməsi sizə həvalə olundu. Bizim yerli təlimçilərimiz var ki, onu qarşılaya bilsinlər yetərli. Var, əlbəttə ki, var. Yəni yerli təlimçilərimiz var. Hətta yerli təlimçi olmayıb, amma professional olaraq paintballun bütün qaydalarını bilən xüsusi paintball həvəskarlarımız da var. Onlar da klubda gəlib oyunların oynayırlar, daim dəstək göstərirlər və yəni yeniliklərə açıqdırlar və biz də bütün məsləhətləri dinləyirik. Qaldı ki, təlimatçılar formalaşdırılırmı? Şəxsən özüm adımdan danışa bilərəm. Neçə illərdir, yəni bir 7-8-ci ilə keçir. Biz paintball fəaliyyətini professional göstərməklə yanaşı. Mən ilkin dövrdə 6 aydan çox bunun təhsilini almışam. Yəni, bütünlüklə paintball fəaliyyəti haqqında məlumat əldə eləmişəm. Standartlaşdırılması, onun qaydaları, formalaşdırılması, təhlükəsizliyi qaydaları, topların tərkibi, onların formatı necə olmalıdır, diametri necə olmalıdır, keyfiyyətliyi necə olmalıdır, silahlar, onlar haqqında məlumatlar. Yəni, bunların hamısını almışıq. Biz daha çox iki ölkəni izləyirik, deyim biləsiniz. Rusiya və Türkiyəni izləyirik. Mən təhsilimi Türkiyə yönümlə almışam. Yəni, Türk... Fərq var olan arasında? Var. Qaydalar baxımından. Necə? Qaydalar baxımından. Qaydalar eynidir. Hər ölkə üçün keçər. Qaydalar eynidir. Mən ilkin etapda fəaliyyəti, Azərbaycanda fəaliyyət göstərməyə başladığım ərəfədə Türk bir şirkətlə fəaliyyətimiz var idi və yetərincə Türkiyədə tanınmış böyük bir şirkət idi. Həm də qardaş ölkədir, yəqin Vasif bəy bilirsiniz. Yəni onların bizə olan istiliyi, münasibəti daha böyüdür. Belə bir layihələr fikirləşdiyimizi deyəndə, yəni adamlar məni dəvət elədilər. Mən gedib Türkiyədə də, burdan da onların, yəni günlərlə, saatlarla təhsillərini aldım. Yəni Skype üzərindən mənə rəsmi olaraq təhsil də verdilər. Dəvət eləyəndən sonra orada da məkanları qurma proseslərini belə öyrətdilər ki, bu proseslər necə həyata keçirilir, praktikal olaraq necə olur. Gəlirəm bu şəxsi paintballla əlaqədar olan təhsilim olan hissədir. Qaldı ki, biz necə təlimatçıları formalaşdırırıq? Klub olaraq biz formalaşdırırıq, Vasif bəy. Yəni bizim fəaliyyətə gələn aktiv effektiv tələbələrdən, gənclərdən seçilir və müddət-müddət, illər ərzində formalaşdırılır o. Yəni, bir gün içində bu proses baş vermir. İlkin etapda texniki fəaliyyətlə məşğul olur, sonra keçir digər, belə deyək də,
texnikidən digər fəaliyyətlərə, daha öyrənmə istiqaməti, silahların istifadə qaydası, yığılmağı, avadanlıqların formatı, böyüklüğü, diametri, hər bir şeyin öyrənəndən sonra ilkin etapda yavaş-yavaş təlimatçı olmağa başlayır. Uyğun olandan sonra oyun təlimatçısı, əvvəl adi təlimatçısı, sonra oyun təlimatçısı, sonra baş təlimatçısı, sonra da menecer funksiyasına qədər yüksəlir. Ona görə bizi izləyənlər daha sonra bu videonun salışası YouTube'a və digər sosial şəbəkələrdə yükləyək. Ulduzun səhifəsini tapsınlar, izləsinlər, maraqlı yarışlar olur, izləməyə dəyər. Həqiqətən də şəxsimiz könüllü döyüşünü orada keçiririk, yaratdığı şəraiti görə də orada işləyən hər kəsə, sən özü öyrə bəyə təşəkkür bildirdik komandamız adından. Ən əsas məsələ artıq yekunlaşdırmağa məcburuq yavaş-yavaş. Hansı sual daha çox xoşunuza gəldi? Kimin sualı? Suala cavab verməmişdən əvvəl biraz fikirlərimi demək istəyirəm. Bu proseslərlə əlaqədar. Və çünki yenə də deyirəm, biz şəxsən müraciət eləmirik, belə canlı yayınlar eləmirik, amma bu canlı yayın vasitəsindən yəqin ki, bundan sonra davamlı olar, axarlı olar, digər mövzular barəsində də ətraflı şəkildə danışarıq və çox olar bu tip mövzularımız. Əziz Paintball izləyicilərinin və Azərbaycan xalqının yenidən 28 may Respublika günü münasibətinə hamısını təbrik edirəm. Sağlam qalaq, dövlət bizə təlimat verdiyi müddətdə evdə qalaq, mümkün qədər çalışaq ki, sağlamlığımıza nəzarət eləyək, qoruyaq onu. Bu, ən vacib şərtlərdəndir. Bu, yəni, dəyişilməz şərtlərdəndir. Qaldı ki, bizim proseslə bağlı, mən hamıya bir-iki ürək sözünü demək istəyərdim. Biz əlimizdən gəldiyi qədər vasitəli. Azərbaycanda paintball sferasını, paintball idman növünü inkişaf elətdirməyə çalışırıq. Buna İdman Nazirliyinin də, Federasiyanın da mümkün qədər dəstəkləri var və inanıram ki, bundan sonra da böyük layihələr keçirəcək və bu layihələr gənclərimizi də, tələbələrimizi də İminli paintball, yəni xüsusən paintball həvəskarlarını da əhatə edəcək, hansı ki, insanlar ondan maraqlı olacaq. Hətta bunu tam səmimi şəkildə deyirəm. Bunu dəfələrlə etmişəm. Həm öz çevrəmizdən, həm də belə deyək, paintball həvəskarlarından. Biz döyüşçü, könüllü döyüşçü layihəsini izləyirik. Mən bayaqları gələn sualı da ona əsasən vermişdim. Bu tip bir layihə bizim üçün də olacaq mı? Fikirlərimizdə var. Vasif bəylə bunu dəfələrlə müzakirə edirik, əziz izləyicilərimiz. Maraqlı. Qismət olarsa biz böyük bir yarışma təşkil edəcəyik. Bəli. Yəni, böyük bir yarışma təşkil edəcəyik. Hansı ki, bütün paintball həvəskarları iştirak edə biləcəyi bir layihə olacaq. Amma siz yəqin anlayırsınız ki, bu proses bir gün içində, yarım gün içində olan bir fəaliyyət deyil. Yaxşı hazırlaşmaq lazımdır. Yaxşı hazırlaşmaq lazımdır və yüksək səviyyədə hazırlaşmaq lazımdır. İnşallah ki, onların da hamısı olacaq. Yeni məkanlarımızda fəaliyyət açılacaq inşallah. Hələ ki, görək bu karantin bitsin, bu məkanları... Bitər, az qalır. Yəni, hal-hazırda biz ofisdəyik, hal-hazırda da yeniliklər eləməyə, belə deyim, mümkün qədər işıqlandırmağa, yeniliyə eləməyə, təmizliyə, hər bir şeyə hal-hazırda fəaliyyətdəyik ki, düzəldək. Bunları qaydasına qoyaq ki, gələn müştərilərimiz bizdən, yəni gələn paintball həvəskarları bizdən razı qalsınlar. Yəni bu o zaman növbəti dəfədə bu cəzalı bağlantı etmək sözünü səndən alın. Olar. İnşallah, inşallah. İndiysə... Hətta belə eləyərik, Vasif bəy. Onda dostlarımızı, meydançılarımızdan tanış eləyərik. Hətta yəni, suallarımızdan da tanış eləyərik, suallar hazırlayarlar, məlumat verərik də, yəni, ətraflı şəkildə. Və yaxud da layihələri barələrində suallar olar. Üzümüzə gələn həftənin birində, günlərin birində edək. Bunu elə mütləq edək. İnşallah. Bəs ən bəyəndiyiniz sual? Bəyəndiyim sual əslində çox yaxşı suallar oldu. Ən maraqlı gələn sual kimin sualı idi?
kimin sualı olduğunu siz yerləyəcəksiniz. Mən onu dəqiq deyə bilmirəm. Baxaram, indi baxıb deyərəm. Siz onu dəqiq deyə bilərsiniz. Bir qardaş və yaxud da xanım idi, bilmirəm dəqiq. Dedi ki, bu qədər fəaliyyət həyata keçirdirsiniz, bəs yorulmursunuz, yəni necə olur ki? Yəni, ya Emil bəy idi, ya Elsin bəy idi, baxaram. Dəqiq bilmirəm, yəni, baxın. Əgər bizi izləyirlər, sözləri yazarlar, indi bizə əlaqə saxlayırlar, səhv edəmirəmsə, ya Emil Quliyev idi, ya Elsin bəy idi. Yəni, fəaliyyət həyata. Yəni, yəni, baxarıq kimin olduğunu gəlib artıq iştirak elədiyi vaxt bir xatirə şəkli çəkdirərsiniz, bizə də göndərərsiniz, biz də paylaşarıq. Uğurlar arzu edirəm. Yəni, o qardaşın sualını əsasən deyirəm, sizə xidmət göstərmək bizim üçün şərəfdir və biz bundan həzz alırıq həqiqətən. Bizə xoşdur. Gəlin, sizə bir dəfə də xidmət göstərək. Baxın ki, o kollektivimiz necə bundan ləzzət alır. Tək hər şey düzəlsin, biz daim sizə xidmət göstərək. Sosial olaraq Azərbaycan xalqı üçün, dövləti üçün, millətimiz üçün aktiv bir şeylər, yəni bir şeylər qata bilək. Maraqlı, özlərinə maraqlı ola biləcək, həyatlarına maraqlı olacaq anlar qata bilək sizin üçün. Təşəkkür edirəm. Təşəkkürlər hər şey. Çox sağ olun, dəvət elədik canlı efirimizə. Yəni, xoş oldu. Dost məclisini yaradırıq. Sizin dostlarınız, sizin izləyiciləriniz həm xəbər tutur, həm mən dostumda olan izləyicilər xəbər tutur. Məlumat əldə edirlər və əd edə bilərlər, nə istəyir ki. Minnətdaram, gələn həftə mütləq görüşmək ilə özünə yaxşı bax. Hər kəsə bayramı təbrik edirik, düşərli olsun inşallah. Hələlik, sağ ol. Sağ ol.